Bugünkü dersimiz consolidation. Baxırıq bura. Bu verilənlərin hamısını qeyd edirik. Bax burada. Düzəltdim. Deməli, bax, bu verilənləri görürsən, iki dənə şirkətdir. Biri pedantikdir, biri də sofistikdir. Consolidation nədir? Hamısını mərhələ-mərhələ izah edəcəm. Birinci növbədə götürürsən, bu iki dənə şirkətin SPL hesabatıdır bu hissiyə kimi. Bax, bu SPL hesabatının hamısını götürüb, bax, buradan qeyd eləmişəm. Rəqəmləri istəyirsən, bir yan saxlayıb yoxlaya bilərsən. Hamısını bir-bir detallı şəkildə qeyd eləmişəm. Ona görə buranı yaşılmadım. Bu isə soft hesabatıdır. Hər ikisinin, pedantikin və sofistikin soft hesabatı. Bunda hər ikisinin soft hesabatını buradan detallı şəkildə hamısını burada qeyd eləmişim. Və burada. Bu rəqəmləri bir-bir istəsən saxlayıb yoxlaya bilərsən. Ondan əlavə additional informationlar var. Additional informationlara ən yuxarıdan başlayacaq. Buradan başlayacaq. Birinci növbədə bir şirkətin digər şirkəti alışı nətər olur, onu görəcəyik. Bir şirkətin digər şirkəti alışı nətər olur, onu görəcəyik. Ondan sonra isə bir şirkət digər şirkəti alandan sonra nələr baş verir, onu görəcəyik. Yəni, maliyyə hesabatı necə hazırlanmalıdır, nə formada hazırlanmalıdır, hamısını mərhələ-mərhələ izah edəcəm. Onda başa düşəcəksən ki, consolidation nədir? Sıfırdan, from zero to hero. Yəni, sıfırdan 100-ə hamısını izah edəcəm. İndi, 1 oktyabr 2017 tarixində pedantik, sofistikin səhmlərinin 60%-ni alıbdır. Bu hissiyə qədər. Bu 60% var. Fikir ver, 60%-ı burada da qeyd elədim. Burada da qeyd elədim. Və hansı tarixdə alıbdır? 1 oktyabr 2017-də görürsən. Bu hesabat isə 30 sentyabr 2018-in, yəni tam da 1 il sonranın hesabatıdır. Ona görə qeyd edirəm ki, bu aşağıda verilən period hər iki hesabat üçün əhatə elədiyi dövr, əhatə elədiyi period 1 oktyabr 2017, 30 sentyabr 2018-dir. Bunu həmişə birinci növbədə qeyd eləməlisən. Consolidation eləməzdən qabaq, hər şeydən əvvəl periodu fikir verməlisən, qeyd eləməlisən və faizi qeyd eləməlisən burada. Bu bir. İkinci olaraq davam edirik. Bütün bunları yazandan sonra təbii ki. Və necə alıb fikir ver? Deyir ki, bu 60% səhmlərini alanda exchange edibdir. Pedantikdəki hər iki səhmə görə, daha doğrusu pedantik iki dənə səhm exchange edibdir. Sofistikdəki hər üç səhmə görə, yəni aldığı hər üç səhmə görə iki dənə səhm emisiya edibdir. Bu necə olur? Bax, bunu belə izah edib sənə. Bu həmişə belə olur, həmişə bu qaydada olur. Qızıl qaydadır. Bax, bunu belə bilir. Sofistikin nə qədər səhmi var? Bax, buradan sən aşağı düşürsən, sofistikin 4000 dənə səhmi var. Və biz bunun 60%-ni almışıq. Götürürsən 4000-i, vurursan 60%-ə. Biz deməli 2400 dənə səhmi almışıq. Sonra isə bu 2400 dənə aldığımız səhm var. Şirkətlər arasında alış, bax, belə olur. Bunun hər 3 dənəsinə görə 2 dənə yeni səhm emisiya edirsən. Və 2 dənə yeni emisiya edildiyin səhm var. Onu kiməsə satmırsan puluna. Götürürsən o 2 dənə yeni emisiya elədiyin səhmi, verirsən sofistik şirkətinin sənə səhmləri satan səhmdarlarına. Yəni pul əvəzinə onlara səhm verirsən, elə bil ki. Nəticə etibarilə sofistik şirkətinin səhmdarları çönür olur pedantik şirkətinin səhmdarları. Məntiqlə sofistik şirkətinin səhmdarları belə deyək də konvert olur pedantikin səhmdarlarına və pedantik də sofistiki aldığına görə sofistik şirkətinin köhnə səhmdarına yenə də dolayı yoldan öz şirkətinə haqqı çatır. Yəni, bu məntiq burasındadır. Bu da yəni bir variantdır. Şirkətlər arası alışlar bax belə baş verir. İndi 2400 dənə səhmin hər 3 dənəsinə görə 2 dənə səhm emisiya eləyəndə
sən 1600 dənə yeni səhv eləmiş sayılırsan. Və bu 1600 dənə yeni emisiya elədiyin səhvi götürürsən, verirsən sofistikin köhnə səhəndarlar. Bundan əlavə bir şey də var. Sən indi baxmayaraq ki, bu səhmləri vermişsən, adı nədir, köhnə səhəndarlarla sofistikin, eyni zamanda da sən investisiya eləmişsən sofistik şirkətinə. Yəni, sən səhmi sata da bilərdin, amma satmamışsan. Satmamışsansa, deməli, sən investisiya eləmiş sayılırsan. Yəni, sən hansısa pula investisiya eləməmişsən, sən bu investisiyanı eləmişsən, belə deyək də, başqa bir şirkətə. Sən bu investisiya məbləğini qeyd eləməlisən. Neyini sən onda? 1600 dənə yeni səhm deyil. Sənin həmin andakı səhmlərin bazar dəyəri nə idi, ona baxırsan. Bax, burada qeyd edib ki, pedantikin səhmlərinin bazar dəyəri 6 dolar idi. The issue of shares has not yet been recorded by Pedantic. Yəni, bu səhmlərin emisiyası qeyd olunmayıbdır. At the date of acquisition, shares in Pedantic had a market value 6 dolar. Alış tarixində Pedantikin səhmlərinin dəyəri 6 dolar idi. İndi bax, Pedantikin səhmlərinin dəyəri 6 dolar idi, amma səhmlərin nominal dəyəri isə 1 dollardır hər iki şirkət üçün. Onda sən götürürsən, bax, 1 dollar buradan yazırsan. Bir də 6 çıxılsın, 1 dollar buradan yazırsan. Buradan da dollar işarəsini qeyd edək. Yəni, sən səhm emisiya edirsənsə, pedantik olaraq istər istəməz sənin səhmlərinin dəyəri artmalıdır. Ona görə də 1600 dollar dəyərində sənin share capitalını artırsa, 8000 dollar dəyərində də sənin share premiumunu artmalıdır. Necə olur? 1600-ü 5-ə vuranda 8000, 1600-ü 1-ə vuranda 1600 verir. Nəticə etibarilə sənin burada equity share-lərin artır 1600 qədər. Sənin share premiumun yoxdur, ona görə share premium hesabı açırsan. Ona da 8000 qeyd edirsən. Və bu ikisinin cəmi nə qədərdir? 9000, eləmi? Əslində, double entry belə olmalıydı. Credit share capital 1600, credit share premium 8000, debitdə cash 9600. Amma sən bir dəfə cash qəbul eləməmsən, bəs yaxşı aymədim, debitdə nə yazın? Debitdə yazırsan, bax, investment in sophistic. Sophistic elədiyin investisiya olduğuna görə bura yazırsan 9600 və fikir ver, sənin balansın bərabərləşir burada. Buna da həmişə diqqət elə. Balansımız bərabərləşdi. Bu birinci iş. Tamam, buna deyirlər share exchange edərək hansısa bir şirkətin alınması. Yaxşı, ay müəllim, indi bu şirkəti aldım. Bir il əvvəl olmuşdu bu söhbət, 1 oktyabr. İndi isə 30 sentyabr tarixidir. 30 sentyabr tarixində mən nə etməliyəm? 30 sentyabr tarixində AFRS-in standartlarına əsasən sən maliyyə hesabatını hazırlayanda əgər bir şirkətin səhmlərinin 50%-dən çoxunu alırsansa, o şirkət sənin bala şirkətin sayılır. Səbsidiyəri deyirlər buna. Səbsidiyərini isə götürüb öz maliyyə hesabatlarına qatmalısan. Necə edirsən? Onun aktivlərini öz aktivlərinə qatırsan, öhdəliklərini də öz öhdəliklərinə qatırsan. Çünki sən bir şirkətin səhmlərinin 50%-dən çoxuna sahibsənsə, sən o şirkəti artıq kontrol edirsən məntiqlə. Səbsidiyərini kontrol edirsən. Yəni, sənin şirkətin. Və sizin ikinizə bir yerdə artıq qrup deyirlər. Qrup. Və qrupda da nə qədər şirkət varsa, ana şirkət və onun balaları. Hamısı öz, belə deyib də, hamısını bir yerdə bütün aktivlərini, öhdəliklərini birləşdirib, elə bir dənə maliyyə hesabatı hazırlamalısan və bu formada hazırladığın hesabatlara deyirlər Consolidated Financial Statements. Consolidated Financial Statements budur yəni. İndi, gəl biz bu alışdan sonra Consolidation-ı da həyata keçirdik. Consolidation eləyəndə sadəcə olaraq dedim, bütün aktivləri, öhdəlikləri falan birləşdirirsən və məntiqlə sən fikir ver, mən bunu birləşdirmişəm. Excel fayl bunların hamısını burada birləşdirib, cəmləyib. Fikir ver. Ona görə buradakı cəmlə
Buradakı cəm bir-birinə düz gəlir. Bəs yaxşı, ay müəllim, bunları cəmlədiksə, bundan sonra da burada nə iş görməliyik biz? Niyə əz keçə şey, cəmləmişik də hər şey. Aha, burada bir məsələ var. Birləşdirəndə consolidation zamanı, yəni birinci mərhələ cəmləməkdir. Birinci mərhələni biz eləmişik, sağ olsun, Excel yaradanlar. Biz onu eləmişik, problem yoxdur. İkinci bir mərhələ isə, cancellation eləməkdir. Console yox ha, console yox, cancel. Console başqa sözdür, cancel başqa sözdür. Cancel eləmək lazımdır. İndi isə biz cancel edirik. Nəyi cancel edirik eləməkdir? Burada nələr cancel edilməlidirsə, onları cancel edirik. Yəni, məsəl üçün, aldığın şirkətin alış tarixində nə qədər equity-si varsa, onu cancel eləməlisən. Alış tarixində nə qədər equity-si varsa, consultation zamanı cancel edilir. İzah eləyəcəm hamısını bir-bir mərhələ-mərhələ. Məsəl üçün, dedim. Ana şirkətlə bala şirkət arasında nə qədər alış-satış olubsa, onlar cancel edilir. Niyə görə ay müəllim? Hamısını bir-bir izah eləyəcəm, hamısının üstündən keçəcəyik. Sadəcə olaraq buradakı keyslər buldu, bu keysləri izah edeyim. Hər bir keysə rast gəldikcə səbəbini izah eləyəcəm. İndi başlayaq, bax, birinci keysdən. Birinci keysimiz nədir? Bu hissəni nəzərə aldıq, ona görə yaşıllayıram bunu. Bura qədər aşağı düşürəm. Birinci bölüm. Bu informasiyaları at the date of acquisition fair value of Sofistik's net assets were equal to their carrying amount. Bu bizə lazım deyil. Ondan sonra ikinci bir informasiya olmalıdır burada. Bu da bizə lazım deyil. Bunlar artıq informasiyalardır. Bunlar məsələn irəliyən dəqiqələrdə izah edəyərəm. Bunlar bir dəqiqə vacib deyil. Bunu da fərqli rənglə qeyd edək. Belə ki, yəni bunları məsələ izah edəcəm. Qırmızı olmasın, narıncı olsun. İndi. Fikirli. Sales from sophistic to pedantic. Sophistic pedantikə satış edibdir. Və satış nə qədər olubdur? 6 milyon olubdur. Okey. Sophistic made markup on cost 20%. Əla, əla, əla. Bunu izah edəcəm. Bax, bunun üstündə deyəcəm. Amma bundan əvvəl sənə bir şey deyim. Consolidation eləyəndə birinci olaraq nə edirik? Topladıq. Tamam. İkinci olaraq consolidation mərhələsidir. Eləmi? Bundan əvvəl həmişə mən sənə bir şey deyim. Bax, burada sən belə deyək. Sofistikin resursları var. Sofistikin rezervləri hansılardır? Sofistikin bircə dənə rezervi var burada. O da retained earnings-dir. 6500. Sən tapmalısan ki, mən sofistiki alandan sonra o nə qədər profit əldə edibdir. İndi bunu tapmaq üçün sən baxırsan SPL hesabatına. Sofistikin görürsən ki, 1 illik profiti 4100-dür. Və mən tamı-tamına bir ildiki sofistiki almışam. Deməli, mən bunu alandan sonra sofistik 4100 qədər profit əldə edib. Onda belə çıxır ki, bu retained earnings-dəki 6500 var, profitlər gedib orada otururaq. O 6500-ün 4100-ü mən bu şirkəti alandan sonra qazandıbdır. Qalan hissəsi isə 2400 isə mən bu şirkəti almazdan əvvəl qazandıbdır. Ona görə birinci növbədə götürürsən retained earnings-i bölürsən iki yerə. Pre və post hissələrə. Pre əvvəlki hissə deməkdir. Post isə sonraki, yəni alışdan sonraki deməkdir. Pre acquisition, post acquisition. İndi bu retained earnings-in post hissəsi, fikir ver, bərabər olmalıdır bu 4100 məntiqlə. Pre hissəsi isə bərabər olmalıdır 6500 çıxılsın 4100. Yəni 2400-ə bərabər olmalıdır. Bunu həmişə bax belə bölmək lazımdır bu ikisini mütləq şəkildə. Bu 6500-ü də burdan silirəm. Eyni şeyi ay müəllim pedantik üçün edeyim? Yox, pedantik ehtiyacı yoxdur. Pedantik ana şirkətdir. Ana şirkətin nəyinisə çıxmağa ehtiyacı yoxdur burada.
Amma balla şirkətdə isə nələrsə belə deyək də çıxılacaq. Ona görə iki yerə böldürəm. Bu belə. İndi davam edək. Bunu eləyəndən sonra gəlirəm bura. Bax, deyir ki, sales from sophistic to pedantic during post-acquisition 6 milyon. 6 milyonu 3 dənə sıfırını nəzərə alaraq qeyd edirəm burada. Və buna deyirəm intra-group sales. Intra-group sales 6 min. Bu belə. Qrup daxili satış. Və bu satışı sofistik pedantik eləyəndə, yəni bala şirkət, ana şirkətə eləyəndə 20% üstünə qoyub eləmişdi. Markup-la. Deməli, bu 6120%-dir. Onda bəs yaxşı, ay məlum, burdan qazanılan profit nədir? Burdan qazanılan profit, canım sənə desin, 20% olmalıdır məntiqlə. Elə deyilmi? Bunu da tənasib qurub hesablayanda x burdan bərabər olur 6000 vurulsun 20% bölünsün 120%. Yəni verilmi? Burdan sofistikin tutduğu profit miniymiş. İndi sonrakı mərhələdə sənə nə deyəcək? Sənə deyəcək ki, bax, one quarter of these goods remained in the inventory of pedantic at the year end. Yəni, bu malları sofistik satıb pedantikə, bala şirkət satıb ana şirkətə. Ana şirkət isə o malların 4-də 3-ünü satıb xarici bir şirkətə, qrupdan kənarı bir şirkətə. 4-də 1-ini isə sata bilməyib. Qalıb ambarda. Belə olan təqdirdə o sata bilmədiyi hissə var. O sata bilmədiyi hissə hər nə qədərdirsə. Onun üzərində profit olur. O profit hissəsi təmizlənməlidir. Çünki qrup üçün profit sayılmır. Ola bilər sofistik üçün o profitdir. Elə sofistikin də profitindən təmizdir onu. Qrup üçün isə o profit sayılmadığına görə onu profitdən çıxırıb. Və pedantik də məntiqlə o inventorinin dəyərini şişirtmiş sayılır. Necə? Bax. Deyək ki, bir ailədə yaşayırıq. Eləmi? Ata ilə oğul. Oğul götürür atasına əlində olan 1000 manatlıq malı 1500-ə satır. Ata götürür yazır ki, mənim əlimdə 1500 mal var. Oğul da götürür yazır ki, mənim əlimdə 500 mənfəət var. Hansı ki, oğul kənardan o malı 1000 manata almışdı. Bir də deyirəm, oğul gedib kənardan malı 1000 manata alıb, üstünə 500 manat qoyub satıb atasına. Tamam mı? İndi ayrıca individual olaraq atanı da oğlu da nəzərə alanda atanın əlində 1500 manatlıq mal var. Purchase çünki 1500-dür. Oğlun isə əlində 500 manat profit var. Çünki 1000 manat xərci çıxmışdı, 1500-ə də atasına satdı. Amma biz ailəyə ümumi baxanda ailəyə girən mal nə qədərdir? 1000 manatlıq maldır. Və satış da ailə daxili baş verdiyinə görə ailənin burada heç bir satışı yoxdur. Ailə daxili baş verən satışa sən deyə bilməsən ki, ailənin qazancıdır bu. Ailənin daxilində neçə dəfə bir-birinə mal satırlar, satsınlar, fərq eləmir. Orada ailənin qazancı olmur. Ona görə də oğulun və atanın özlərinin şəxsi maliyyə hesabatında ata pörçüsü 1500, oğul da mənfəəti 500 olaraq yaza bilər. Amma individual qrupun maliyyə hesabatında, yəni ailənin maliyyə hesabatında isə o inventory var, yəni purchase var. O gedir inventory-yə oturur, axı satıla bilməyəndə. Inventory-yə 1500 dəyəri ilə oturur. Sən götürüb o 1500-ün üstündən 500-ü təmizləyirsən debitlər tərəfdə. Kreditlər tərəfdə isə ailənin profiti 500-dür də ümumi götürəndə elə deyil. Kreditlər tərəfdə də 500-ü təmizləyirsən. Yəni profitdən çıxırsan 500. Çünki o 500 ailə üçün profit sayılmır. 1500-də ailə üçün inventory sayılır. Ailə üçün inventory-nin dəyəri 1000-dir, ailə üçün profit-in dəyəri 0-dır. Və salam. Bax, belə yanaşırsan. İndi biz buna belə yanaşanda
Onda satılmayan hissə var. Söhbət ancaq satılmayan hissədən gedir. Satılan hissə reallaşır artıq. Satılan hissəyə görə sən bunu hesablamırsan. Satılmayan hissə ki var, yəni bu 6000-in 4-də 1-i satılmamışdır da deyir bizə. Götürüb bax belə hesablaya bilərsən. Götür bu 6000-i böl 4-ə. 1500 verir. Elə deyil. 4-də 1-i reallaşmayıbdır bunun. Oğul götürüb atıya belə çıxır ki 1500-ə mal satıb məntiqlə. Elə deyil. Bunun üstündəki deməli bu 1500-dən əldə edilən mənfəət nə qədərdir? Məntiqlə. 4-də 1-ə böləndən sonra. Yəni götürdün 6000-i böldün 4-də 1-ə. Atan oğla elədiyi, oğlun atıya elədiyi satış 1500-dür belə deyil. Bundan əldə edilən mənfəət nə qədərdir? Bunu götürüb bu formada hesablayanda bax. Bu biraz deyəsən düz gəlmədi. Götürüb bunları hesabladı deyəsən. Buradan əldə edilən mənfəət 1500 olur. Bunu bir tərəfdən belə tapa bilirsən. Yəni satılmayan məhsulun üstündə qalan mənfəət nə qədərdir? Yəni məntiqlə bu 1500-ü ata götürüb öz maliyyə hesabatında inventor olaraq tanıyıb. Oğul isə bu 250-nin mənfəəti olaraq tanıyıbdır. Və ata əslində bu 1500-ü 1250 olaraq tanımalıdır. Oğul isə bu 250-ni 0 olaraq tanımalıdır. Ona görə sən məntiqlə atanın inventorisindən, atanın inventorisindən 250 çıxmalısan consolidation edəndə. Oğulun mənfəətindən də 250 çıxmalısan. Bunu bir tərəfdən belə tapa bilirsən, yəni götürüb 6000-i 4-də 1-ə bölüb, sonra onun faizini tapa bilərsən və yaxud birbaş faizi tapırsan, profiti. Sonra bu profiti götürüb 4-də 1-ə bölsən, yenə də 250 alırsan. Sonra bu 250-ni götürüb atanın current assetlərindən çıxırsan, yəni inventorisindən çıxırsan, buradan çıxırsan. Yəni fərqi yoxdur kimin inventorisindən çıxsan, əsas odur ki, qrupa aiddir. Bax, buradan da çıxa bilərsən. Bura mənfi 250 yazırsan. Mənfi 250 bu formada. Əsas odur ki, qrupun total current assetləri düz gəlsən. Amma oğlun mənfəətindən isə düzgün çıx həmişə. Bax, sofistikin profitindən düzgün çıx. Sofistikin profiti hansıdır ilərisində? 4100-dür. Elə deyil. Bax, bu 2400-dən işin yoxdur. Çünki satış ilərisində baş veribdir. Ona görə 4100-dən çıxmalıdır. Və bu 4100-ü də azaltmaq üçün mən nə etməliyəm? Mən götürməliyəm sadəcə olaraq, bax burada götürürəm o 250-ni. Buradan oğlum, yəni subsidiyerinin cost of sales-ını 250 artırmaqla fikir ver, bax buradakı 4100-ü də düzəldirəm. Buradakı 4100-ü də düzəldirəm. Həm SPL hesabatında adjustment edirəm buna görə, həm də soft hesabatında. Bax, düzəldi. Məntiqlə gross profit də 250 azaldı, net profit də 250 azaldı oğlun hesabatı üçün və həm də soft hesabatında azaldı məntiqlə. Bir də bir şey var, diqqət elə həmişə. Bunu nəzərə alırsan, bax bu 250-yə deyirlər PAP. PAP. Provision of Unrealized Profit. PAP deyirlər onu. PAP-ı tapırsan 250 və PAP-ı buradan çıxırsan. Bir total current assetlərdən çıxırsan, bir də satan tərəf kimdirsə onun profitindən çıxırsan, ona diqqət elə. Ona həmişə diqqət elə, ən axırda opsiya lazım olacaq. Bu belə. Ondan sonra bir də intra-group sales var. Bu consolidation-ın qızıl qaydasıdır. Intra-group sales-lər qrup üçün satış hesab edilmədiyinə görə onlar həm sales-dən təmizlənməlidir, həm də cost of sales-dən təmizlənməlidir. Oturub bunun üstündə güclü təfəkkür eləməyə ehtiyac yoxdur. Yəni bu 6000-i götür, bax burada sales-lərdən də çıx. Cost of sales-lərdən də çıx. Nəticə etibarilə nə gross profit dəyişəcək, nə də net profit dəyişəcək. Sales-lə cost of sales-ı eyni qədər artırsan və yaxud azaltsan, profit dəyişmir. Amma yenə də azaltmalısan hər işini. Səbəb nədir, ay müəllim? Səbəb budur ki, yəni, sən satışları əsas məqsəd budur ki, 6000 qədər az göstərəsən. Cost of sales-dan niyə çıxırıq? Sadəcə olaraq riyazi bir, belə deyək də, tənzimləmə üçün fikirləş onu. Biz onu niyə çıxdıq? Ona görə çıxdıq ki,
Qrup daxili satışlar. Qrup üçün satış sayılır. İstəyir lap 1 trilyon satış olsun. Bu satış sayılır. Yəni atanın oğula elədiyi, oğlun atıya elədiyi satış. Onların öz hesabatlarını da satış olaraq göstərilə bilər. Amma ailə üçün hesabat hazırlayırsan, onu təmizləməlisən. O ailə üçün satış deyil. Ona görə. Bu məntiq burasındadır. Bu belə. Bax, burada ikinci verilən var. Burada hər şeyi nəzərə aldıq. Burada hər şeyi nəzərə aldıq. Yəni, bunun maksimumu bilmiş olasın. Bu kimi keyslərin maksimumu bu ikinci bir çətin keysi idi. Birinci çətin keysimiz share exchange idi. İkinci çətin keysimiz budur. Qalanları isə olduqca asandır. Keçək məsəl üçün, bax, bu dördüncüyə. 30 sentyabr 2018-ci ildə Sophistic had received wool due from Pedantic. Yəni, Sophistic'in Pedantic'dan alacağı var idi. Belə olan təqdirdə bilirsən, neyirsən? Qrup daxilində atanın oğuldan, oğulun da atadan alacağı və yaxud bir-birinə alacağı verəcəyi varsa, o alacaq verəcəyi təmizlənməlidir. Çünki o alacaq verəcəyi onların özü üçün alacaq verəcəyi hesab oluna bilər individual olaraq. Amma qrup üçün isə o alacaq verəcəyi hesab edilir. Ailə üçün o alacaq verəcəyi hesab edilir. Yəni, ailənin fərdlərinin bir-birinə olan borcu ailə üçün borc və yaxud alacaq sayılır. Ona görə sən ailənin maliyyə hesabatını hazırlayanda o alacaqları və verəcəkləri təmizləməlisən. Necə təmizləyirəm ay məlliyim? 1 milyon deyil, yəni 1000, 3 dənə sıfırın nəzərə alandı. Götürürsən 1000-i, bax burada total current assetlərdən çıxırsan. Yəni total receivable-lardan və total payable-lardan. Total receivable-lardan 1000 çıxırsan və burada da total payable-lardan 1000 çıxırsan. Bəsələ, bitti, getdi. Və hər dəfə eləyəndə də diqqət edirəm ki, burada bərabəri pozulmamış olsun. Birdən pozulsa, bilim ki, nəyəsə səhv yazmışam. Ondan sonra, yəni sən hər şey düz yazsan, o bərabərliyi heç vaxt pozulmamalıdır. O bərabərliyi o vaxt pozulur ki, sən sıfırın birini yiyəsən və yaxud rəqəmi səhv yazarsan. Ondan sonra bunu da nəzərə aldım. Bu belə sadədir. Ondan əlavə, Pedantic has policy of accounting for any non-controlling interest at fair value. NCI nədir? Bax, non-controlling interest bilirsən nədir? Mən bu şirkətin neçə faizini almışam? Mən bu şirkətin 60 faizini almışam. Yerdə qalan 40 faiz var. Ona isə deyirlər non-controlling interest. Yəni, mən üstümdə kontrolum olmayan hissəsi şirkətin 40 faizdir. Və deyir ki, o 40 faizi dəyərini ölçəndə onu ədalətli dəyərindən ölçür. Niyə görə ölçür onu ədalətli dəyərindən? İzah edəcəyəm. Consolidation zamanı iki şeydə tapmaq lazımdır. Goodwill-i və NCI-i. Goodwill nədir? NCI nədir? Belə izah edeyim sənə. Bax, maliyyə hesabatı üstündə götürürsən non-current assetlərdə bir dənə maddə açırsan. Ona deyirsən Goodwill. Pedantikin sofistikə elədiyi investment məbləği var, amma ancaq sofistikə elədiyi 9600. O 9600-ün hamısını buradan çıxardırsan, götürüb onu atırsan Goodwill-ə. Yaddasın. Belə deyil. Çünki sənin investisiya məbləğlərin çox ola bilər. Ya başqa şirkətlərə də elədiyin investisiyalar ola bilər. Ona görə mən özüm bunun qəsdinə deyirəm. Sən ancaq sofistikə elədiyin investisiya məbləğini total investmentlərdən çıxmalısın. Investmentlərin çox ola bilər əslində. Amma burdaşların hamısı sofistikə edildiyinə görə hamısını təmizləyirəm. Ondan əlavə, bir dəfə eləyə bilmərsən. Çünki Goodwill yalnız və yalnız consolidation zamanı üzrə çıxır. İndividual maliyyə hesabatında Goodwill deyilən bir şey olur. Bunu götürüb buradan, atırıq bura. Ondan sonra Sofistik şirkətini alanda onun nə qədər equity-si var idisə, o equity-nin hamısını həm equity-dən təmizləyirsən, həm də goodwill-dən çıxırsan. Kreditlər tərəfdə equity-dən silirsən, debitlər tərəfdən isə goodwill-dən çıxırsan. Necə? Ay məllim. Bax, mən alanda sofistiki 4000 burada var idi equity-si və 2400-də pre-acquisition retained earnings-i var idi. Bayaq böldüyü yadındadır 6500-2400-ə və 4100-ə.
4100'ün haqq hesabı başqa, o heç. Onun içində çox işlər gedir, onunla işimiz yoxdur. Amma bu 2400'ün isə biz ümumiyyətlə sıfırlayacaq, ümumiyyətlə təmizləyəcəyik. Və buradan 2400 çıxırsa, 2400'ün hamısını silirsən. Eyni zamanda da 2400'ü bax buradan çıxır. Qarşılıq olaraq. Ona görə balansın bərabər olur hər daim. Sonra 4000'i buradan çıxırsan və 4000'i buradan da çıxırsan 4000 share kapitalı. Ümumiyyətlə yadda saxla, bu da qızıl bir qaydadır. Equity iki hissəyə bölünür də bilirsən. Birinci share kapitaldır. Digəri isə rezervlərdir. İstirlaq share premium olsun. Share kapitalına share premiumu eyni götür. Yəni efficiency lapse çərçivəsində eyni götür. Və bir də digər rezervlər var. Revaluation surplusla retained earnings. Consolidation zamanı share kapitalına share premium efficiency lapse çərçivəsində goodwill-dən %100 çıxılır. Və equity section-ında da sıfırlanır, təmizlənir. Amma revaluation surplusla retained earnings-in isə yalnız pre-acquisition hissəsi, yəni alışa qədər olan hissəsi sıfırlanır və goodwill-dən çıxılır. Yerdə qalan hissəni isə saxlayırsan ən axıra, ən axırda isə biz onun başını oynatacağıq, özün görəcəksin. İndi səndən indi soruşsam ki, sənin goodwill-in nə qədərdir? Sən mənə deyəcəksən ki, aməli, mənim goodwill-im 2200-dür. Goodwill nədir? Goodwill bir şirkətin alan tarixdə həmin şirkətin net assetlərinə, yəni tam 60%-ə nə qədər onun dəyərindən artıq pul vermisənsə, tutalım ki, 1000 manatlıq şeyə 1500 alırsansə, 500 orada goodwill-dir. Bu da məntiqdən onu verir bizə burada. Mən bu şirkət alanda onun net assetləri 6400 deyildi. Yəni, mənim də goodwill-im burada mənə verib 3200. Amma goodwill-dən işimiz hələ tam bitmir. Hələ tam bitmir. Goodwill-də son bir şeyi də nəzərə almalısan. Əslində, bu 9600 ki, mən ödəniş eləmişəm, o şirkətin 60%-nin dəyəridir. Bəs yaxşı, yerdə qalan 40%-nin dəyəri nə qədərdir? Onu sənə imtihanda böyük ehtimalla verəcək. Elə bax, bu misalda verdiyi kimi fərqdə bax. Burada verib sənə ki, onun dəyəri 5900-dür. Onu verib sənə 5900. Sən də götürürsən 5900-ü burada goodwill-in üstünə gəlirsən. Debitlər tərəfdə. Kreditlər tərəfdə isə NCI deyilən bir maddə açırsan non-controlling interest. Qeyd edirsən burada 5900. Bu NCI təzə bir şeydir. Ha? Bunu qeyd edirsən burada. Bu belə. Bunu burada qeyd edəndən sonra sənin goodwill-in sənə verir 9100 və sən artıq deyə bilirsən ki mənim goodwill-im 9100-dür və salam, goodwill-in hesablanması bitdi. Yəni, sənin aldığın şirkətin əslində bazar dəyəri ilə o şirkətin net assetləri arasındakı fərq 1 oktyabr 2017-ci il tarixində 9100 olub. Aydındır mı? Ha, belə. İndi bundan əlavə nəyi deyim mən sənə? Bu goodwill-i hesablayırıq. Goodwill-in impair olması filan bu efficiency lapse-ına daxil deyil. Ən sonda iki şey eləyəcəksən. Birinci eləyəcəyin şey nədir? Birinci baxacaqsan bax SPL hesabatına. Bu profit var, mənfəət. Bu mənfəəti qrupla NCI arasında böləcəksən. Yəni 60% ilə 40% arasında böləcəksən. Bax 2850 var. İndi səndən soruşsam ki, qrupun profiti nə qədərdir? Sən götürəcəksən parentin profitini yazacaqsan. 7238. Okay. Subsidiyanın isə bu profiti var 3850. Onun 60% ilə nəzərə alacaqsan. 2300. Səndən soruşsam ki, bəs NCI payına düşən profit nə qədərdir? Bu 3850 var.
onun 40%-ni nəzərə alacaqsan. 1540. Və son. Budur. SPL hesabatında görəcəyin sonuncu iş bundan ibarət deyil. Tamam mı? Açarımdır. Soft hesabatında da görəcəyin sonuncu iş budur əslində. Bu 3850 var. Bu 3850-ni götürürsən, 60%-ni saxlayırsan burada. Sonra bu 3850-nin 40%-ni götürüb tutuluyorsan NC'ye. Bunu burada 60% saxlayıb, bunu burada 40% getirmek. Elə 1540-ı buradan çıxıb bura tutulamaq kimi bir şeydir. Yani. İndi səndən soruşsam ki, sənin NC'yin nə qədərdir? Sənin NC'yin 7440-dır. Səndən soruşsam ki, sənin qrupunun retained earnings-i nə qədərdir? Bax bu, postda nəzərə almaqla. Sənin qrupunun retained earnings-i sənə verir 37710. Bax belə sual. Və consolidation zamanı görəcəyin sonuncu işlə bundan ibarətdir. Yəni bu F3-ün syllabusunda olan ən çətin consolidation-dır. Bundan daha çətin consolidation görməmişəm. Bir də Becker'in filan kitabında var. Onlar da köhnə buraxılışdır deyə onları işləməyə dəyməz. Yəni orada elə şeylər var ki, adam demotivasiya edir. Elə şeylər var, ona görə məsləhət görmürəm. Amma Kaplanın məsələsinin kitində gördüyüm ən çətin consolidation budur. Yəni bu consolidation bax belə olur. Həm SPL hesabatı, həm də soft hesabatında bax bu formada olur. Qalan bəzi nüanslar var, hansı ki burada demədiyi, məsələn, dividendlə bağlı nüanslar var. Ondan sonra başqa incə nüanslar ola bilər. Revaluation falan ola bilər, məsələn, burada revaluation yox idi. Ondan sonra fair value söhbəti var. Bu kimi case-lərə isə sən digər daha sadə consolidation-ları işləyəndə rast gələcəksən və onları da həll eləmək çox rahat olacaq. Sənə söz verirəm. Əgər bunu bir dəfə müstəqil şəkildə eləyə bilsən özün, bircə dəfə özün müstəqil şəkildə həll eləyə bilsən, qalanları sənə çox asan gələcək. Ona görə ilkin olaraq bizim dərsin birinci mərhələsi bundan ibarətdir. Bunu eləmək evdə. Ondan sonra isə consolidation ilə bağlı daha bundan artıq heç nə verməyəcəm. Bir də bəzi tapşırıqları verirəm evə, onları evdə işləyərik. Gələn dərs isə biz consolidation nəzəri hissəsini keçərik. Nəzəri sual işləmirik hələ ki bizdə. Hələ ki nəzəri heç bir sual işləmirik. Consolidation nəzəri hissəsini keçərik. Ondan əlavədə bir dənə və yaxud iki dənə 15 ballıq sual işləyərik, bir dənə SPL işləyərik, bir dənə də soft işləyərik, amma eləsini seçib işləyərik ki, içində hər şey olsun ki, bütün nüansların üstündən ötüb keçə bilək. Aydındır mı fikir? İndi nəyə edirəm? Evə bəzi tapşırıqlar verirəm. Onlar hansılardır? Deməli, 363 Kaplan Kid, 364, 65, 66, 67, 68, 69, 71, 72, 73, 82, 83, 84, 85, 86, 87, 88, 90, 93, 94, 95, 96, 97 və zaman bu qədər. Başqa heç nə vermirəm. Növbəti dərsdə bir şeylər saxlayaq. Evdə iki iş görürsən. Bir, pedantik, sofistik. 20 ballıq misalını evdə çözürsən. Bu bir, onu başa düşənə qədər oturub baxırsan ona təkrar. İkinci olaraq da mütləq şəkildə səndən başqa heç nə istəmirəm. Bu verdiyi misalları işdə. Bu misalların hamısını bir-bir otur fikirləş işdə. Yəni, çətin deyirlər. Özün görəcəksən. Hamısı pedantik, sofistikdəki temalar var. O temaların ayrı-ayrı hissələri var. Başqa rəqəmlərdən onun təzədən tətbiq edilməsidir. Bir dənə bunu mənim üçün işdə.
Vəssalam. Ondan sonra bil ki, cancellation yerinə oturdu səndə. Amma bir şey də deyim sənə. Sən bu iki ballıq misalları işləyəndə bir tərəfdən misal riyazi şəkildə həll edəndə digər tərəfdən də fikirləşə görəsən bunu maliyyə hesabatında hara qoymaq lazım olur. Yəni bu hara gedir cancellation zamanı? Goodwill aldım məsələn, goodwill harda yazılmalıdır? NCI aldım, NCI-nin yeri haradır? Yəni işlədiyiniz o 20 ballıq misalla uyğunlaşdırmağa çalış işlədiyin 2 ballıq misalları. Yəni daha rahat olacaq sənin işin. Və salam, bu qədər. Növbəti dərsdə görüşənə qədər.